Rusya Prezidenti Vladimir Putin Azərbaycan ve Ermənistan liderleri İlham Əliyev ve Nikol Paşinyanı Rusya'ya dəvət edib. O dəvətini oktyabr 14-də Rusya başçısı MDB Dövlət Başçıları Şurasının iclasında səsləndirib. Putin həmçinin Əliyev ve Paşinyanla dəfələrlə üst tərəfli formatda görüşünü xatırladı. Mən Azərbaycan Prezidentini ve Ermənistan Başnazirini dəvət etməkdə məmnunam. Biz tarixi razılaşdırmalıyıq ve Rusya'da istənilən vaxt, istənilən yerdə, Soçidə, Sankt-Peterburqda, Moskvada görüşməliyik. Rusiyanın silahlı təcavüzü nəticəsində Ukraynada indiyənədə 423 uşağın həlak olduğu, 810 uşağın yaralandığı bildirir. Məlumatı Ukrayna Baş Prokurorluğu Telegram kanalında yer. Oktyabr 14-də olan məlumata görə Rusiyanın silahlı təcavüzü nəticəsində Ukraynada 1233-dən çox uşaq zərər çəkib. 423 uşaq ölüb, 810-dan çoxu müxtəlif dərəcələr bədən xəsarətləri alıb. Uşaqlar ən çox Donetsk vilayətində, Xarkovda, Kiyevdə, Nikolayevdə, Çernigovda, Zaporojyedə, Luganskda, Xersonda və Dnepropetrovskda zərər çəkiblər, deyə Baş Prokurorluq əlavə edib. Vəkil İlçin Sadıqov Rasim Məmmədovun məhkəməsinə buraxılmadığını deyir. Bu barədə vəkil oktyabrın 14-də Facebook hesabında yazıb. Bakı Ağır Cinayətlər Məhkəməsinə sifariş veriblər ki, məni Rasim Məmmədovun məhkəmə cəzasına buraxmasınlar. Qorxurlar ki, vəsadəti yenə qaldıraram. Bəylər müəllim, xahiş edirəm ki, məhkəmələrə deyim məni buraxsınlar. Vəkillik inkişaf edir, deyə o bildirib. Toplum TV söz gedən məsələyə Vəkillər Kollegiyasının sədri Anar Bağırovun münasibətini öyrənib. Kollegiya sədri bildirib ki, bu barədə məlumatsızdır. Elçin Sadıqovun özünə sual ünvanlayın. Məsələ ilə tanış deyiləm. Mənə bu barədə müraciət etməyib. Nə vaxt müraciət edər, onda fikrimi bildirəcəyim. Milli Məclisin Aqrar Siyasət Komitəsinin sədri deputat Tahir Rzayev dana və quzu ətinin bağlaşmasına münasibət bildirərkən deyib. Azərbaycan özünü qoyun əti ilə 100%, mal əti ilə isə 90% təmin edir. Bu qiymət artımı bəzi işbazların işidir. Digər məhsulların qiymətində artım olan kimi ətin qiymətini artırırlar. Quzu ətinin daha çox istifadə olunması faydalı deyil. Xarici ölkələrdə insanlar yetişmiş ət alırlar. İstər qoyun, istərsə də iri buynuzlu heyvanlar kökəltməyə verilir, ondan sonra satışa gedir. Baxırsan ki, bizdə 7-8 kiloluq quzuya həvəs göstərirlər. Belə olan halda bir gündə minlərlə heyvan qırılır. Bu, heyvandarlığa ziyandır. Güya quzu ətinin tərkibi yaxşıdır, kalorilidir. Əslində, onun kalorisi digərlərindən yüksək deyil. Azərbaycan və Ermənistan arasında imzalanacaq müqavilədə Qarabağın Azərbaycandan kənarda qeyd olunması sülh sazişinin pozulmasına səbəb ola bilər. Ermənistan parlamenti sədri Alen Simonyan jurnalistlərin sualına cavab olaraq deyib. Mümkün sülh müqaviləsində Ermənistan və Azərbaycanın imzalayacağı sənəddə belə bir qeydin olacağını düşünmürəm. Çünki bu əks təsir göstərə bilər. İkincisi, Ermənistan Azərbaycana qarşı heç vaxt ərazi iddiası olmayıb. Ərazilərin göstərilməsi isə mümkün sülh müqaviləsini yalnız çətinləşdirəcək və ola bilsin ki, heçə çevirəcək, spiker bildirib.